qurub yaratmaq onun alın yazısı idi. Yaratdıqları da özü kimi böyük idi. O, Azərbaycan xalqının müasir tarixini yaradırdı. Yaratdığı ən böyük əsərin adı isə belə idi: Müasir Azərbaycan. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən azərbaycanlıyam. Liderlər üçün qalibiyyətin alternativi yoxdur. Onlar qələbə yolunu əvvəlcədən görür və düzgün siyasətlər yürütməklə qoyulan hədəflərə doğru irəliləyirlər. Ümummilli lider Heydər Əliyevin bütün həyatı böyük məktəbdir. Ulu Öndər bütün dünyanın qəbul etdiyi, sevgisini qazandığı siyasətçi idi. Bu zirvəyə aparan yolun başlanğıcında tək özü idi. Böyük Azərbaycan sevgisi və xalqına həsr etdiyi əzmkar ömür bu yoldan keçirdi. Böyük Allah mənə çox maraqlı bir tale veribdir. Mənim həyatım həmişə Azərbaycan xalqına xidmət etməkdən ibarət olubdur. Ancaq həyatımın çox parlaq səhifələri də olubdur. Ancaq həyatımın çox ağır səhifələri də olubdur. Və bəzən elə düşünürdüm ki, o ağır illərdə Azərbaycanda gördüyüm işlər sonra hamısı batıb gedəcəkdir. Ancaq bugün mən xoşbaxtam. Bugün mən öz taleyimə minnətdaram. Böyük Allaha minnətdaram ki, mən o dövrləri yaşadım, gəldim, Azərbaycan xalqı ilə bir yerdəyəm və bugün Azərbaycan xalqı üçün bu qədər dərli töhfə veririk. Bəli, Ulu Öndər öz müdrik siyasəti, dönməz əqidəsi və tarixi uzaqgörənliyi sayəsində müasir Azərbaycan dövlətinin qurulmasına və xalqının müstəqillik arzusunun reallaşmasına nail olub. Məhz Heydər Əliyevin yorulmaz əməyi sayəsində Azərbaycan dünya ölkələrinin strateji tərəfdaşına çevrildi. Ölkəmiz dünyanın dinamik inkişaf edən ölkələri sırasına daxil ola bildi. Azərbaycanda iqtisadi, maliyyə, bank sahəsində görülən işlər, aparılan islahatlar birinci ardıcıl xarakter daşıyır, mütəmadi xarakter daşıyır və dünya təcrübəsinə əsaslanır. Dünyanın iqtisadi cəhətdən inkişaf etmiş ölkələrinin maliyyə sistemlərinin, banklarının təcrübəsinə əsaslanır. Və bugün bəyan edirəm ki, Azərbaycan bu yolla bundan sonra da gedəcək və Azərbaycanda ilbəil maliyyə bank sistemi inkişaf edəcək və bunlar hamısı Azərbaycanın iqtisadiyyatı ilə ahəngdar surətdə inkişaf edəcəkdir. 1998-ci ildə Mərkəzi Bankın yeni inzibati binasının təntənəli açılış mərasimində Ulu Öndərin çıxışı zamanı səsləndirdiyi bu fikirlər Azərbaycanın bank maliyyə sisteminin formalaşmasında əvəzsiz rola malik tövsiyə idi. Məhz 1995-2003-cü illərdə Ulu Öndərin bilavasitə rəhbərliyi ilə ölkədə makroiqtisadi sabitliyin təmin edilməsi istiqamətində geniş miqyaslı radikal islahatlar bəhrəsini verməyə başladı.
Mərkəzi Bankın əhəmiyyətli valyuta ehtiyatları formalaşdı, inflyasiya səviyyəsi azaldıldı, manatın məzənnəsinin sabitliyinə nail olundu. Ulu öndər Heydər Əliyevin uzaqgörənliyi bank maliyyə sisteminin uğurlu inkişaf perspektivinə inam yaradırdı. Bank maliyyə sistemində əldə edilən bugünkü uğurlarımız da məhz Heydər Əliyevin Azərbaycanın hər tərəfli inkişafı və tərəqqisi yolunda misilsiz və ölçüyə gəlməz xidmətlərinin nəticəsidir. Bugünkü Azərbaycan reallıqları bir daha sübut edir ki, seçdiyimiz yol düz yoldur, biz bu yolla gedəcəyik. Bu yolu Heydər Əliyev siyasəti işıqlandırır, biz bu yola sadiqik, əminəm bundan sonra bu yolda bizi ancaq və ancaq uğurlar gözləyir. Bəli, böyük insan Heydər Əliyevin ömür yolu hər birimiz üçün vətənə xidmət etməyin simvoluna çevrilir. Ulu öndərin xatirəsini daim əziz tutan xalqımız onun ideyalarına sadiq qalaraq möhtərəm cənab prezident İlham Əliyevin ali rəhbərliyi altında böyük uğurlara imza atır. Azərbaycan xalqı öz ulu öndərini sevir və onun xatirəsini daim əziz tutur. Xalq öz dahi liderini heç zaman unutmayacaqdır.